Deməli, Hürü nənə ilə tanış oluruq. Neçə yaşın var Hürü nənə? Bilmirəm ki. Düzünü denir, göz dəyər onda. Göz dəyər demirsən. Nəvəm deyir ki, 100-ə yaxındır, bir əsrə yaxın. Bilmirəm ki. Demə, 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 göz dəyər. Necəsən, sağlamlığın necədir? Özünü necə hiss edirsən, yaxşısan mı? Ağrıyan yerin yoxdur ki. Çox yaşamağın sirri nədir? Necə elədin ki, çox yaşadın, maşallah. Çünki kordakı axta yaşı korda sağlam çiçek yesdi bəndə. Ah, hər adam bu qədər yaş... Mən çox işlər görmüşəm. Nə işlər, nənə? Çapul işində. Hə, əməklə məşğul olmuşsan, əkin biçinlə. Bəs yeməyi nə yeyirdin həmişə? Nə ilə qidalanırdın? Çiçek orada, tabişi çiçek orada, nərə roğuy bəbiyo. Süt içmişəm. Aha, kalsiyum. Yoğurt yemişəm. Vəl, amin turşusu. Görürsünüz, ben diyeni deyir. Ben de Maşallah. Ben de şey yemem. Bu cavanlara ne mesleğe görürsünüz, bu gençlere? Sizin kimi, mesela onlar da çok yaşamak istiyor. Bu da bak, cevinin çiçiş bu da, işte nasiyeti babam. Çok yaşasınlar. Yani çünkü, boş yaşamış babam. Bana bak, onlar benim sözüme baktılar. Mənlə də çox yaxşı gəlirlər. Bəli, bəli. Həmcə tezdən yuxudan dururdunuz da? Bu da rəvada piyabişə tabıraq. Bu, yox, jörmə, çoxda da piyabişə. Mənə bax,